Herkəsə salam, kanalıma xoş gəlmişsiniz. Bülent Ersoy'un sosial mediada makyajsız fotoları yayılıb, onun fotoları izleyiciləri şoka salıb. Sözü gidən videonu və fotoları sizlər üçün hazırlamışıq və sizlərə təqdim edirik. Qeyd edək ki, bir neçə gün öncə Bülent Ersoy konsert vermişdi və uşaq yaxından Bülent Ersoy'u görərək çox qorxmuşdu. Bülent Ersoy da uşağı haqq qazandırmışdı. Sözü gidən videonu da sizlər üçün hazırlamışıq. Acı, ah canım, aşkım hoş geldin. Ay, çocuk uzaktan bir şeye benzetti, yaklaşınca korktu. Yavrum, korktun mu çocuğum? Ben de olsam ben de korkardım zaten.